Əuzubillahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Və bihə nestaîn və huve xeyrun nâsirin və muîn. Və sallallahu alâ seyyidinâ Muhamməd və âlihittahirin və lənətullahu alâ aqdâihim əcməin. Başımız təqva barəsində idi. Yenə də sizləri təqvalı olmağa, Allahdan qorxmağa, özümü də, sizləri də Allahın təqvalı əmrlərinə təbi olub Allah Taalanın təqva ilə burduğu qadağalardan çəkinməyə dəvət edirəm. Bu günləri təqvanın faydaları haqqında sonuncu bəhsimiz olacaq. İndiyə qədər biz bir neçə cümədə təqvanın faydalarından danışdıq. Təqva olmaq həm dünyada, həm də axirətdə insana xeyir-bərəkət gətirir. Bu gün axırıncı təqvanın faydası insanın cəhənnəmin odundan, cəhənnəm altaşından azad olub sonunun behiştə, Allahın dərgahında və rahatlıqda və hər bir çətinlikdən nicat tapıb uğur qazanması olacaqdır. Bəli. Taqvanın bir faydası da qiyamətdə məhkəmə bitdikdən sonra təqvalların cəhənnəm əzabından nicat tapmasıdır. Quran-Kərimdə Allah təala Məryəm surəsində cəhənnəmdən danışır. Bu ayənin haqqında çox təfsirlər var. Hər halda ayənin özündə hər bir insanın hamısının cəhənnəmi görəcəyinə, cəhənnəmə girəcəyi təfsirlər müxtəlifdir. Yan masalarda cəhənnəm ocağı onları yandırmasa da hamımızın cəhənnəmə getməyindən danışır. Sonra Allah Taala yeganə oradan nicat tapanların təqvalı bəndələrinin, Allahdan qorxan bəndələrin olduğunu fikirlədir. Ayə belədir. ثُمَّ نُنَجِّي الَّذِينَ اتَّقَوْا وَنَذَرُ الظَّالِمِينَ فِيهَا جَسِيعًا. Bundan qabaqcı ayədə Allah Taala buyurur ki: Sizdən cəhənnəmə girmək astanasında olmayan, yəni təfsirlər müxtəlifdir, bəziləri var, cəhənnəm astanasında gətirilib oradan qaytarılacaqlar, o da bir çətindir. Yaxud da ona daxil olmayan bir kəs yoxdur. Daxil olsa da möminlərə, təqvallara hədislərdə var ki, onlara daxil edil daxil olmaq. Onlar o daxil olarlar. İmam buyurur ki, amma necə? İbrahim alayhissalamı od yandırmadı, onları da od yandırmaz. Amma Cəhənnəmə girmək hamımızın başına gələcək. Sadəcə yanmaq kimin sorağına gələcək? Allah biz onlardan qərar verməsin. Hər halda Məryəm surəsinin 71-ci ayəsində Allah təala buyurur ki, sizdən hamınız Cəhənnəm odunun astanasında olacaq və ya xəttə o da girəcəksiniz. Bu Rəbbinin öhdəsində qəti və labuddur. Bu iş dəqiq baş verəcəkdir. Bəs kim nicat tapacaq sonra həmin oddan yeganə Qurandir təqvallılar. Summanun najcillezine taqav. Sonra təqvalı olmuş kəsləri oradan nicat verəcək, qurtaracaq. Va nazarul zalimin fiha. Cətiyyə və zalimlər isə Allah təala buyurur. Zalimlər isə diz üstə düşdükləri halda orada boşlayacaq. Bəli. Taqva axırda ağibətimizi xeyr eləyir. Həm dünyada, həm axirətdə. Bundan qabaqda demişik. Quranın Qurankəminin digər ayəsi bizə bunu ki, "Xoş ağibət vel aqibatu lil muttaqin." Sonluq, yaxşı sonluq taqvallarındır. Bu ayət Allah Təala açıq-aşkər deyir. Dünyada ağibəti yaxşı oldu, bəs axirətdə necə? Dedi, qiyamətdə qorxusu yoxdur bundan öncə və indi də sonuncu faydasını bunu deyir. Mərim surəsində əsasən Allah Taala buyurur ki: Cəhənnəmən özündən necat tapan yeganə dəstə o təqvallardır və zalımları orada biz boşlayacağıq. Bəli. Digər bir ayədə Allah Taala behişt əhlindən danışanda, behişt əhli haqqında Nəbə surəsində Allah Taala buyurur: İnnelil muttaqina mafaza 31-ci aya Nəbə surəsi. Allah Taala buyurur ki: İnnelil muttaqina mafaza O behesdə rahatlıq, həqiqətən təqvallar üçün qurtuluş, saadat və nicat yeri var. Kim təqvalıdır, o nicat tapacaq. O qurtuluş və saadat içində olacaq. Quran deyir. Daqara surəsində 189-cu ayədə və Al-i İmran surəsində ayələrinə Allah tələb burur ki, "Wattaqulla", son. Allahdan qorxun, "la'allakum tuflihun", bəlkə nicat tapasınız. Bəli. Nicat tapmaq Son qurtuluşçu daha rahatlaşasan ki, qiyamət də bitdi, məhkəmə də sona çatdı. Aqibətim xoş oldu bu təqvanın sayəsindədir. Bəli. Və biz təqvanın faydalarını saydıq. Təqvanın faydaları dünyada həm maddi, həm mənəvi faydalar. Axirətdə də ən çətin bir yerdə, qiyamətdə də və sonda da aqibətimizin xeyirli olmağında Allah talanın bizlərə nemət bəxş etdiyi behişə girəndə Sonumuzda Quran deyir: "Taqvalların sonu yaxşı olacaq. Taqvallar nicat tapacaq. Taqvallar cəhənnəmə düşməyəcək. Cəhənnəmdə yanmayacaq." Ona görə taqvalı olmaq həqiqətən insana yeganə nicat verən yoldur. Allah bizləri taqvalı olan bəndələrdən cəhənnəmdə də taqvanın sayəsində nicat tapanlardan qərar versin və Allah Taala bizlərə bu taqva haqqında saydığımız, bundan öncə dediyimiz Xütbələrdə söylədiyimiz təqva insana bərəkət gətirər. Təqva insana ruzi verər. Təqva insana gumanı getmədi yerdən qapa açar. Təqva insana işlərini asan edər. Təqva insanın aqibətini xoş edər. Təqva insanın öləndən sonra nəslini, övladlarını xeyr-bərəkət verər. Təqva insana qiyamətdə ağır məhkəmədə, qiyamət səhnəsində qorxu içindən nicat verər və sonda da cəhənnəmdən nicat verib bəhistə aparar. Baxta qovulmaq həm dünya, həm də axirət saadatını insana nəsib edir. Allah bizləri o bəndələrdən qərar versin.